Bakı şəhər Sabunçu qəsəbə sakini Cəbrail Nəbiyev General Auto Company şirkətinə məxsus 38 saylı marşrutda sürücü işlədiyini bildirir. Keçən ayın əvvəllərində hərbi xidmətdə olan övladına baş çəkmək üçün işdən icazə alsa da, qaydanda onu işə buraxmayıblar. Ona işdən çıxarılması ilə bağlı hər hansı bir sənəd də verir. Nəbiyev Cəbrail Baxşoğlu. 7 ildir mən bu qarajda işləyirəm, General Auto Company qarajı. Mən icazə alıb getmişəm rayona. Heç bir səbəb olmadan gəlmişəm, məni işə buraxmırlar, işə qoymurlar. Mən gedirəm, özümə müraciət edirəm, məni yalanla göndərib, birinci filan yerdə işləyə bilmirəm. Mən ancaq öz işimə qaytarmırlar. Deyənə də madə elə ki, əlin hara öncəcə get qaldırırım. Xahiş edirəm, mən köməkli istəyirəm. Nə vaxt olub bu hadisə? Bu ay olubdur, avqusta. Nə maaş, nə otuzda, heç nə də almamışam burada, heç nə də vermirəm. Dövlət tədbirlərində iştirak eləmişəm. Avropa oynağında, bu indi keçən ay oldu, keçirən idman yarışlarında Avropa Gənclər Birliyində özümdə iştirakçı olmuşam. Bununla bağlı kimə müraciət eləmişsiniz rəhbərlikdə? Qarajlar eləmişəm, müdiriyyətə eləmişəm, heç bir faydası yoxdur. Sizin işdən çıxmaqla bağlı hər hansı bir sənəd veriblərmi? Heç nə, heç nə. Heç nə sənəd verilər, nə otisin oyunun araşını, heç nə verilmirlər. Özümdə tələb eləmişəm, mənim sənədlərimi verilmirlər. Məni yalandan göndər, gəl sən göndər, filan yerdə, işləm, filan yerdə, gəl sən bir ekran istəmirəm, mən öz işimi istəyirəm. Hansı marşrutda işləmişsiniz indiyə kimi? 38 aylı. İşlədiyiniz müddətdə hər hansı bir tənbih tədbiri olunmu, töhmət? Yox, heç nə, heç nə, heç nə. Yəni, nümunəvi işçi olmuşsunuz da? Olmuşam, bir də heç nə verilmirəm. İndi bəs tələbiniz nədir? Mən öz işimə qaytarsam, öz maşınımı versəm, öz işimə qaytarsam. Heç bir narişənim yoxdur, cərimə yazılmıyor mu, indiyə kimi, heç nə. Bu da heç bir səbəb göstərmədi, mənə qoydurur. Məsələ ilə bağlı General Auto Company şirkəti ilə əlaqə saxladıq. Şirkətin icraçı direktoru Vüsal Şükürov rayonda olduğunu bildirdi. Şəhərə qayıdan kimi məsələ ilə bağlı açıqlama verəcəyini desə də, 3 gün keçməsinə baxmayaraq heç bir açıqlama vermədi.